Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Şagird, valideyn ve müəllim kollektivi karşısında çıxış ederken 27 sentyabranın gününe zəfər günü, 44 günlük vətən müharibəsində isə 24 günlük müharibə deyən direktordan yeni xəbər var. Oxaz'ın elde ettiği məlumata göre 217 nömrəli tam orta məktəbin direktoru Bənövşə Cəfərova artık kollektivle sağollaşmağa hazırlaşır. Bakı Şəhəri üzrə Təhsil İdarəsindən Oxaz'ın sorğusuna cevap olarak bildirilib ki, hazırda direktor səhhəti ilə bağlı vəzifəsini yerinə yetirmir. Bakı Şəhəri 217 nömrəli tam orta məktəbin direktoru Bənövşə Cəfərova hazırda səhhəti ilə əlaqədar işə çıxmaq. Qeyd edək ki, Cəfərova saytımıza açıqlamasında bildirmişdi ki, qan təzyiqi yüksək olması səbəbindən çıxışında 44 günlük vətən müharibəsini 24 günlük vətən müharibəsi kimi ifadə edib. Xatırladaq ki, Bənövşə Cəfərova Samux rayon icra başçısı Alı Qocayevin həyat yoldaşıdır.